Lənkəranın Siyavar kəndinin sakini olan bir nəfər polisə müraciət edərək sosial şəbəkədə tanış olduğu Anar adlı şəxsin işə düzəltmək adı ilə ondan 3500 manat pulunu alaraq mənimsədiyini bildirib. Zərər çəkmiş şəxs müraciətində pulu qarşı tərəfin göndərdiyi kart hesabına köçürdüyünü bildirib. Lənkəran şəhər rayon polis şöbəsinin əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində həmin dələduzlu faktını törətməkdə şübhəli bilinən şəxs müəyyən edilərək saxlanılıb. Araşdırmalarla onun Bakı şəhər sakini Anar Rızayev olduğu müəyyən edilib. Aparılan araşdırmalarla həmin şəxsin sosial şəbəkə vasitəsilə tanış olduğu daha 3 nəfər Lənkəran sakinlərinə qarşı dələduzluq etdiyi məlum olub. Belə ki, Anar Rızayev həmin şəxslərin etibarından sui-istifadə edərək müxtəlif məbləğlərdə pullarını xaricə işə düzəltmək adı ilə alaraq mənimsəyib. Məhkəmənin qərarı ilə həmin şəxs barəsində həbs qəti imkan tədbiri seçilib. Anar Rızayevin bu kimi əməllərindən zərər çəkən digər şəxslər varsa, polis orqanlarına müraciət edə bilərlər. Faktla bağlı araşdırmalar davam etdirilir. Qurban Vidadoğlu, İlqar Mustafayev, Elgiz Abdurrahmanlı, Dünya TV.